Türkiyə və İsrail dövlət başçıları arasında telefon danışığı olub. Belə ki, Rəcəb Tayyib Ərdoğan və İsaq Herzog Türkiyə-İsrail münasibətlərinin hazırki vəziyyəti və perspektivləri barədə fikir mübadiləsi aparıblar. Həmçinin Rəcəb Tayyib Ərdoğan bildirib ki, Türkiyə İsraillə qarşılıqlı hörmət əsnasında əməkdaşlıq və dialoqun inkişafının tərəfdarıdır. Bundan əlavə tərəflər regional məsələləri də müzakirə edib. Türkiyə Cumhuriyetində resmi bir ziyarətə davet etdiyiniz üçün və bu ilişkinin güçlü